Biz Azərqaz İstehsalat Birliyinin Təmir Tikinti İdarəsinin işçiləri olaraq Göyçay rayonunun Hacıağabəyli kəndinin qazlaşdırılması işləri ilə məşğuluq. İşlər layihə smeta sənədləri əsasında aparılır. Qaz xətti Ucar Göyçay yolundan başlayaraq Yeni Arx kəndinin içindən keçərək kəndə gəlir. Xəttin ümumi uzunluğu 7 km 600 metrədir. Hal-hazırda işlər yekunlaşmaq üzrədir. İnşallah yaxın gələcəkdə Hacıağabəyli kəndinin 60 abonenti mavi yanacaqla təmin olunacaq. Mən Kərim Nizami Zamanoğlu, Göyçay rayon Hacıağabəyli kənd sakini. Bizi hal-hazırda qat çəkilişi gedir. Sağ olsun dövlətimizin başçısı, sağ olsun qaz idarəsinin nümayəndələri, qat çəkənləri ki, biz onlardan çox razıyıq, bizə qat çəkilir. Təşəkkür edirik, çox sevinirik. Allah dövlətimizə qüvvət versin.